Baykar şirkətinin texniki direktoru Səlçuq Bayraqdar öz sosial şəbəkə hesabında Xocalı ilə bağlı paylaşım edib. Yazıda 10 illər sonra sülhə qovuşan Xocalı sözləri əksini tapıb. Qeyd edək ki, bir neçə gündür sosial şəbəkələrdə Azərbaycan ordusunun Xocalıya daxil olması ilə bağlı məlumatlar paylaşılır. Ancaq bununla bağlı hələ ki rəsmi açıqlama yoxdur.